Sağ salamat Aydın müəllim. İnşallah bazar ertəsi görüşərik. Görüşərik. Xeyirli uğurlu olsun əziz. Çox sağ olun. Əvvəlki müavin gələn günə bunlarla kəllə-kəlləyə gəlirdi. Ona görə vırdılar, atdılar bayraq. Deyəsən öz adamlarıdır. Gördün necə qızaqlaşıb öpüşdülər. Həli, həli. Əvvəlkin torbasını tikib göndərdilər ki, qulaqlar dinc olsun. Sabim Bey. Gedirsiniz Sabim müəllim. Hə, kompresi çağırıblar. Necə oldu? Yeni müavini yer belirlədin? Yer belirlədin deyəndə ki, otağı göstərdim, ağzı nə idi? Niyə? Nə bilim, deyir, bu nə otaqdır, bomboşdur. Heç ürəyimə yatmadı. Sonra da çıxdı, getdi. Necəni getdi? Öz başına? Yox, məndən bir neçə sənət götürdü ki, evdə nəzərdən keçirəcəm. Sonra da Sabri müəllim dedi ki, bazar ertəsi, mən qaydana qədər otağı abıra salın, yoxsa oturmayacağım orada. Vay atınlan, necə tutub döyərdin? Biz 20 ildə otururuq, ağız əymirik. 10 dəqiqədir gəlib, artıq bəyənmir. Qudurğanlığa bax. Burada Neftçinin o xarici oyunçularından deyir ki, ayağının altında qoyun kəsək. Neyniyə, Sabri müəllim? Yuxarıdan göndəriblər də, nə istəyir eləməliyik. Siz narahat olmayın, mən otağı səliqəyə saldıracağım, əl gəzdirəcəm, kompüterdə qoyduracağım, internetdə. Lazım deyil əl gəzdirmək. Biz necə oturmuşuq, o deyil oturar. Bura ciddi idarədir. O zavxoza de, ambardakı köhnə kompüterlərdən birini apar basın onun otağına. Bəs idi. Yaxşı, tapşıraram. Amma siz istənməyin, Sabir müəllim. Yaxşı, yaxşı, yaxşı. Gedək.